Gönlüm senin esirin, kalbim senin bir yar, kalbim senin bir. Dünyada elə səs sahibləri var ki, onları təkrarlamaq mümkün deyil və həmin səs yalnız bir nəfərə aid olur, sevinir. Həmin unikal səs dövrün müxtəlif zamanlarında eyni sevgi ilə qarşılanır və dinlənilir. Aydındır ki, böyük Azərbaycan musiqisində belə səslər azlıq təşkil edir. Bəlkə də elə bu azlığa görə onları hər zamanın müasiri saymaq olar. Bu Müslüm Ağamayevdir. Həmişə sevilən, dinlənilən, öz ölümsüzlüyü ilə əbədiliyi qazanan, əslində səsinin ölümsüzlüyü ilə. Onun repertuarı hər tərəfli və olduqca geniş idi. Populyar mahnılarla yanaşı, dünya hitlərini, klassik əsərləri, kinolara yazılmış mahnıları məharətlə səsləndirərək qeyri-adi uğurlara imza atan Müslüm Ağamayevin həyat və sənət yolu da qeyri-adi idi. 1950-ci illərin axırlarında, yeniyetməli və ilk gənclik illərində Bakı məhəllələrindən birindəki həyətlərində dostlarının arasında oxuyardı həmişə. Bakıda tayı bərabəri olmayan bu bariton səsi eşidən hər kəs istər-istəməz ona diqqət kəsilirdi. Artıq 15-16 yaşında tanınırdı, öz pərəstişkarları vardı onun. Gənc Müslümün nadir səsi, qeyri-adi istedadı təbii ki, Azərbaycanın musiqi ictimaiyyətinin diqqətini də cəlb etmişdi. Məşhur dirijor və bəstəkar Niyazi onu çox sevir, sənətdəki hər addımına göz qoyur, qayğısına qalırdı. Oxumaqdan yorulmayan Müslüm təcrübəli pedaqoqlardan dərs aldıqca səsi daha da cilalanır və gözəlləşir, timbri zənginləşirdi. İlk rəsmi uğurunu 1962-ci ildə qazanır. Maestro Niyazinin tövsiyəsi ilə tələbə və gənclərin Helsinki-də keçirilən 8-ci Ümumdünya Festivalına göndərilən Müslüm Bakıya medalla qayıdır və beləliklə o, Azərbaycan musiqisinin günəş kimi parlamağa başlayır. Böyük səs diapazonuna malik olan sənətkar 2008-ci il oktyabrın bu günü Moskvada dünyasını dəyişsə də bu gün də həmin səs bizimlədir və bu gün də böyük Azərbaycan musiqisi o nadir səsi qoruyub saxlayır. Hər gecə oldu kədər, qüssə fəlakət sənsiz. Hər gecə oldu kədər, qüssə fəlakət sənsiz. Həm nəfəs çəkdim kədər, yeni olsa